Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lirik dağlarında əldə olunan 100% təbii balı əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın. 051-546-39-39. Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik və xəbərləri izləyərək fikirlərinizi rəy bölməsində qeyd edin. Yeni tikiləcək Naxçıvan dəhlizi Türkiyə ilə Azərbaycan arasında ikitərəfli ticarət əlaqələrinin daha sürətli inkişafına imkan yaradacaq. Oxu24.com xəbər verir ki, bunu Azərbaycanın baş naziri Əli Əsədov Türkiyə-Azərbaycan iş forumunda çıxış edərkən deyib. Baş nazir qeyd edib ki, yeni tikiləcək Naxçıvan dəhlizi eyni zamanda ölkələr arasında turizm əlaqələrinin inkişafına da ciddi təkan verəcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiya Prezidenti Vladimir Putin Qarabağı müzakirə edib. Rəsmi məlumatda iki məsələ qeyd olunur. Qarabağda nəqliyyat kommunikasiya xətlərinin məhsuldarlığı üçün üç ölkə mütəxəssislərinin bir araya gəlməsi, Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin fəaliyyəti. Birinci məsələ, Türkiyə bölgədəki bütün işlərdə yer almaq istəyir, alacaq da. İkinci məsələ, mərkəzin fəaliyyəti ilə bağlı müzakirənin özündə erməni silahlı birləşmələrin çıxarılmasının tezləşdirilməsini də ehtiva etdiyi istisna deyil. Erdoğanla Putin sonuncu dəfə danışandan sonra Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzi fəaliyyətə başladı. Ardınca sülh məramlarının Bakının mövqeyi qarşısında geri çəkildiyi bir neçə proses yaşandı. Xankəndidə müharibədən sonra əsas hadisə sayılacaq görüş baş tutdu və budur, Erdoğanla Putin yenidən Qarabağı müzakirə edir. Erməni silahlı birləşmələrinin çıxarılması məsələsinin aktuallaşacağı mümkündür. Qarşıdan bahar gəlir. Son bir ildə Dövlət Sosial Müdafiə Fondu yaşa görə pensiya təyin olunduqdan sonra azı 6 il işləmiş 6297 pensiyaçının pensiyasını yenidən hesablayaraq artırıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə sfera.az-a bildirilib. Qeyd edilib ki, əmək pensiyaları haqqında qanuna əsasən vətəndaş yaşa görə pensiya təyin olunduğu gündən etibarən işləməyə davam edərsə, hər 6 ildən bir onun hesabında toplanmış sosial sığorta haqqı 72-yə bölünərək onun pensiyasının üzərinə əlavə olunur. Bu da işləyən pensiyaçıların mənafelərinin daha dolğun təmin olunmasına imkan verir. Həmçinin yaşa görə pensiyaya çıxdıqdan sonra işləməyə davam edən şəxslər arasında sosial sığorta sistemində aktiv iştiraka marağın artırılmasını stimullaşdırır. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu arasında telefon danışığı olub. Axar.az xəbər verir ki, bu barədə RIA Novosti Türkiyə Xarici İşlər Nazirliyindəki mənbəyi istinadla məlumat yayıb. Xarici İşlər Nazirimiz Rusiyalı həmkarı Sergey Lavrovla danışıb. Tərəflər bugün Prezidentimiz və Vladimir Putin arasındakı telefon danışığı zamanı qaldırılan məsələləri müzakirə edib və onları izləməyə qərar veriblər, mənbə bildirib. Tarixi vətən müharibəsində zəfərindən sonra ölkəmiz üçün yeni dövr başlayıb. İşğaldan azad olunmuş torpaqların bərpası və inkişafı ilə bağlı strategiya hazırlanıb. Cənab Prezidentin dediyi kimi, hədəfimiz Qarabağı dünyanın ən gözəl bölgələrindən birinə çevirməkdir. Artıq bərpa işləri başlanılıb və ilkin kontraktlar imzalanıb. Əlbəttə ki, ilkin tərəfdaşlarımız türk qardaşlarımızdır. Axar.az xəbər verir ki, bunu baş nazir Əli Əsədov Ankara'da keçirilən Ankara'da Türkiyə-Azərbaycan iş adamları formunda bildirib. Türk şirkətləri artıq infrastruktur layihələrini icra etməyə başlayıblar. Zəfər yolu adlanan Füzuli-Şuşa yolu, həmçinin Toğana-Kəlbəcər yolunun tikintisində artıq Türk şirkətləri iştirak edirlər. Bundan əlavə, Füzulidə tikiləcək hava limanının layihəsində də Türk şirkətlərinin iştirakı nəzərdə tutulub. Ümumiyyətlə, bərpa işlərinin layihələrində türk qardaşlarımızı görməkdən çox məmnunuq, o bildirib. Qarabağda münaqişə zonasında vəziyyət sabitdir. Atəşkəsin pozulması halları qeydə alınmayıb. Axar.az xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova deyib. Rusiya sülh məramlı kontingentinin hərbiçiləri vəziyyətə nəzarət edir. Onlar ərazini partlayıcı maddələrdən təmizləyir, qaçqınların Qarabağa təhlükəsiz qayıdışını təmin edirlər. Zaxarova bildirib.
Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və Rusiyalı həmkarı Vladimir Putin arasında telefon danışığı olub. Axar.az xəbər verir ki, bu barədə Anadolu Agentliyi məlumat yayıb. Ərdoğan Qarabağda yenidən qurma işlərinin davam etdiyini, nəqliyyat kommunikasiya xətlərinin məhsuldarlığı üçün 3 ölkə mütəxəssislərinin bir araya gələ biləcəyini bildirib. Məlumata görə, tərəflər Ağdamdakı Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətini, həmçinin Libya və Suriyadakı vəziyyəti müzakirə ediblər. Türkiye Xarici İşler Nazirliği Ukrayna'nın qanunsuz şekilde ilhaq edilmiş Kırım bölgesindeki son olaylara münasibet bildirib. Yeni Sabah az xəbər verir ki, Xarici İşler Nazirliyinin verdiği açıklamada dünən Kırım'da Tatar Türklerin evlerine edilen baskınlar ve hapislerden narahatlık ifade edilib. Dünən səhər saatlerinde Kırım'da soydaş Tatar Türklerin evlerine edilen baskınlara ve hapisleri teşvişle karşılayırıq. Açıklamada qeyd olunub. Xarici İşler Nazirliği Rusiyaya çağırış ederek bu kimi adımlara son koymasını istəyib. Kırım Yarımadasının əsas sakinleri olan Tatarlara karşı bu kimi adımların atılmasına son koymağa çağırırıq. Kırım'ın qeyri-qanuni ilhaqını tanımayan Türkiye, Kırım Tatarlarının yanında dayanmağa devam edecek. Qeyd edək ki, dünən Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları Kırım'da bir grup Tatar Türkünün evine baskın ederek 6 nəfəri həbs edib. Günlük vətən müharibəsi və Azərbaycanın möhtəşəm qələbəsi dosta sevinç, düşməni isə göz dağı verdi. Şanlı qələbə ilə Azərbaycan öz gücünə güc qatdı. Torpaqlarımız işğaldan azad olundu. Lakin qələbə sevinci bununla da tamamlanmadı. Sərhədlərin müəyyənləşməsi ilə tarixi Azərbaycan torpaqları olan Zəngəzur və Gürusu müəyyən ərazileri də Azərbaycanın nəzarətinə keçdi. 10 noyabr bəyanatında nəzərdə tutulan bəzi məsələlərin həllini tapması üçün müəyyən zaman kəsiyini ehtiyac olsa da, bəziləri Laçın dəhlizində Rusiya sülh məramlarının keşik çəkməsini, orada Azərbaycan sərhədçisinin olmamasını əsas gətirərək tarixi qələbəyə kölgə salmaq istəyir. Yeni Sabah az xəbər verir ki, mövzunu şərh edən politoloq Əziz Əlibəyli bir sıra vacib məqamları diqqətə çatdırıb. Politoloq bildirib ki, Laçın dəhlizi məsələsinin təyinatını 10 noyabr razılaşması həll edib. Hələ dekabr ayının birində ölkə başçısı İlham Əliyev Laçın dəhlizi ilə bağlı danışarkən bildirdi ki, yeni yol inşa olunacaq və dəhliz şəhərdən keçməyəcək. Hazırda yol Laçın şəhərindən keçir. Bu da Ermənistanla orada yaşayan ermənilərin əlaqəsinə görədir. Məsələ ondan ibarətdir ki, yeni dəhlizin inşası 3 il müddətində nəzərdə tutulur, amma Azərbaycan tərəfi bu məsələnin daha təsəlli olunmasını ümumi razılaşmalara daxil edib. Prezidentin də açıqlamasına istinad etsək, bu iddianı səsləndirə bilərik ki, Laçın məsələsi bir il ərzində öz həllini tapacaq. Əziz Əlibəylinin sözlərinə görə Dağlıq Qarabağdakı digər məsələlər zaman-zaman həll olunacaq. Öncə sərhədlərin müəyyənləşməsi baş verdi, daha sonra digər ciddi məsələlər öz həllini tapacaq. FETÖ ittihamı ilə hazırda Türkiyədə həbsdə olan Azərbaycanlı iş adamı Mübariz Məlsimovun Palmali şirkətinə məxsus 12 gəmidə çalışan 150-yə yaxın işçiyə ödənilməli əmək haqqının borcunun həcmi 3,2 milyon dolları ötüb. Türkiyə mediası yazır ki, Palmali Holding'in gəmilərində qalan dənizçilər acılıq aksiyasına başlayıblar. Onlar aylardır ödənilməyən maaşlarını və evlərinə qayıtmalarına icazə verilməsini tələb edirlər. Dənizçilər bildiriblər ki, Aralıq dənizinin limanlarında aylardır tərk edilmiş 12 gəmidə kifayət qədər qida və su ehtiyatı da yoxdur. Amma şirkət onları deyil, gəmilərin taleyini düşünür. Bloomberg'in hesabatına görə ötən ilin mayından Beyrut limanında atılıb qalmış və borca görə limanı tərk edə bilməyən dənizçilərə 9 gün yolculuq aksiyasından sonra əmək haqqı borcunun 40%-dən azı 114 min dollar ödənilib və onlar evlərinə qayıdıblar. Kapitan Nağdəliyev tankerinin 44 yaşlı kapitanı Sabiq Nəbiyev bildirib ki, anası xərçəng xəstəsidir və buna görə Azərbaycana geri dönmək məcburiyyətindədir. Nəbiyev və heyət üzvü şirkətin yerinə təzminat ödəmək istəyən sığorta şirkətinin təkliflərini qəbul edib. Kapitan Nağdəliyev tankeri ötən ilin mayından Beyrut limanındadır, amma şirkət işçilərinə düşünmür, Kapitan Nəbiyev deyib. Qeyd edilib ki, ötən ilin noyabrında gəmi heyətinin 8-inin evlərinə geri dönməsinə icazə verilib, lakin Kapitan Nəbiyev və 3 işçiyə gəmini tərk etməyə icazə verilməyib. Beynəlxalq Nəqliyyat İşçiləri Federasiyası da hesabatında Aralıq dənizində tərk edilmiş gəmlərdə çalışan işçilərə 3,2 milyon dollar maaş borcunun yarandığını açıqlayıb.
Lakin Palm Oil Holding'in təmsilçiləri gəmidə qalan dənizçilərin vəziyyəti ilə bağlı federasiya ilə danışmaqdan imtina ediblər. Federasiya gəmidə qalan dənizçilərə humanitar yardımlar edib. Bununla yanaşı şirkətin liman rəhbərliyini və gəmlərin qeydiyyata alındığı ölkə olan Malta səlahiyyətləri ilə maaşların ödənilməsi və dənizçilərə evlərinə qayıtmağa icazə verilməsi üçün danışıqlara da başlanılıb. Federasiyanın Ərəb ölkələri və İran üzrə regional koordinatoru Məhəmməd Araçeydi bildirib ki, gəmiçilər evlərinə dönmək üçün acılıq aksiyasına başlayıblar, yeməkləri və suları bitmək üzrədir. Bildirilir ki, Mübariz Məsimov saxlanıldığı Silivri həbsxanasından bəzi gəmlərə məktub göndərib, xahiş edirəm gəmlərə sahib çıxın və səbirli olun yazıb. Lakin Kapitan Nəbiyev deyir, Məsimov və Palmali bizə sadəcə yalan söylədi, bizi Livanda tərk etdilər və heç bir yardım göstərmədilər. Məlumatda o da deyilir ki, Rusiya, İngiltərə və Almanya da Palmali Holding'in borclu olduğu şirkətlər Holding'i məhkəməyə veriblər.